Hesab edirəm ki, münasibətlərimizin tarixi artıq dərin inamsızlıq üçün əsasdır. Azərbaycan liderindən və məndən soruşmağın mənası yoxdur ki, biz bir-birimizə güvənirik ya yox. Aydındır ki, yox. Bu sözləri Ermənistan Başnaziri Nikol Paşinyan, Frans 24 telekanalına müsahibəsində Azərbaycan Prezidenti İlham Əliyevə güvənib-güvənmədiyi sualına cavab verərkən deyib. Ancaq problem bu deyil. Problem budur ki, kiçik adımlarla inam yaradacağıq mı? Məhz etimadın yaradılması prosesində biz çətinliklərlə qarşılaşırıq, Paşinyan bildirib.